Zaur bəy. Bəli. Mərhum reperin qızı Ayşənin dedikləri gündəmi alt üst edib, bunu biz bilirik. Və bizim qaynar xəttimizə gələn zənglər, ismarıcılar dayanmır. Hüseyn Dəryanın ikinci həyat yoldaşı Sona xanım da zəng elədi. Dedi ki, mən efirinizi çox diqqətlə izləyirəm. O bizə oğlu Cahangirin doğum haqqında şəhadətnaməsini də göndərdi. Və dedi ki, xahiş edirəm, həmin şəhadətnamədə ataqrafasına baxın. Orada Hüseynin adının yazılmağı artıq hər şeyi deyir. Və dedi ki, mən Ayşənin dediklərinə bu gün də çox diqqətlə qulaq asacağım və sonda qərarımı verəcəm. Studiyaya gələcəm ya yox. O zaman gəlin Ayşənin dediklərinə qulaq asaq. Ayşən, bir şəhadətnaməyə baxaq, göstərin zəhmət olmasa. Əvvəla bizi izləyən hər bir kəsi salamlayıram. İlk öncə mən qısa bir söz demək istəyirəm dünənki haqda. Mən dünən bura çıxmağımla sosial şəbəkələrdə, sosial mediada böyük bir qalmaqala səbəb oldu mənim bura çıxmağım. İnsanlar çox rəylər yazan oldu, məni tərifləyənlər, mənim yanımda duranlar, hər bir kəsə təşəkkürümü bildirirəm. Amma çox insan da mənə qarşı durdu, məni tənqid etdilər və hətta təhqir belə etdilər. Mənim yaşıma, tərbiyəmə uyğun olmayan çox əxlaqsız rəylər bildirdilər. Çox insan yazdı ki, güya mən bura tanınmağa, özümü tanıtmağa çıxmışam. Mənim, yəni ki, ona ehtiyacım yoxdur. Mən əgər özümü tanıtmaq istəsəydim və ya tanınmaq olmaq istəsəydim, mən bunu illər öncə edə bilərdim. Mən aktrisa deyiləm, müğənni deyiləm, ulduz olmaq kimi bir fikrim də yoxdur. Və çox insanlar da yox, mən pis mən. Yox, yəni o anlamda deyir ki, yəni bir istedad, bir istedadın var mı? Bilmirəm, hələ ki görməmişəm. Mən istedadım yoxdur, nəyə görə də tanınım. Amma çox insanlar da yazdı ki, güya məni valideynlərim, anam tərəfindən öyrədilərək mən bura göndərilirəm. Yəni onlara da cavab vermək istəyirəm ki, mən artıq elə bir yaşa, elə bir həddə gəlib çıxmışam ki, öz ağlım, öz düşüncələrim var. Yəni çox şükür Allah, öz şuurum yerində, ağlım yerimdə. Mən əgər bugünkü gündə bura çıxmışamsa, bu anlama gəlir ki, mən öz istəyimlə bura çıxdım. Mənim anam yəni buna qarşıdır, siz də bunu bilirsiniz. Ayşə, sizdən bir şey soruşum mən. Bax, məsələn, deyək ki, alternativ addımı Sona xanım Cahangirlə bərabər gəlib burada atmış olsaydı, sənin reaksiyan necə olardı? Mənə çox maraqlıdır. Mənim reaksiyam normal olardı. Çünki belə bir şey deyim sizə, mən bilə bilmərəm, mənim bəlkə atamın 10 dənə də övladı ola bilər, 20 dənə də övladı ola bilər. Hansı ki, mən onlardan xəbərsizəm. Mənəvi övladları ola bilər, hansı ki, ad və soyadını verib. Bəs mən buna görə əmin olmaq istəyirdim ki, həqiqətən də mənim qardaşımdır. Yəni, hər ehtimalda mənim qardaşım olaraq qalacaq, o sözsüz. Və mən çox güman edirəm ki, o mənim qardaşım çıxacaq. Və mənim həqiqətən dediyimi, mən bilmirəm, bəlkə mən dünən çox həyəcanlı idim, özümü səhv ifadə etdim, özümü başa sala bilmədim. İnsanlar həqiqətən mən tamamən səhv başa düşüblər. Mən bura nəyisə dəqazət eləməyə yox, sadəcə bir daha deyirəm, o söz söhbətləri aradan yığışdırmağa və qardaşımı qazanmağa gəldim. Əgər Sona xanım mənim kimi bir addım atsaydı, mən bunu normal qarşılaya bilərdim. Çünki bu Cahangirin mənəvi haqqıdır, o əmin olmaq üçün gələ bilərdi və mən çox rahatçılıqla DNK-ya gedə bilərdim. Yəni, bu mənim üçün heç bir problem yaratmayacaq. Yəni, sizə bir mənəvi sarsıntı verməzdimi ki, bu, bax, məsələn, bizim sənədimizdə Hüseyn Dəryanın adı yazılıb, ata kimi onu qəbul edib və vaxtında onun yanında olubdu, dəstək olub ona və bütün bunların hamısını bilə-bilə təkrar bir insan evində oturur və o insan özünü sübut eləməkdən ötürü bura gəlməyi, onun özünün heysiyyatına və mənəviyyatına və mənliyinə bir alçalma kimi hiss eləmirsiniz ki, siz onu? Şəxsən bu mənim fikrimcə belə bir şey mən heç düşünməzdim elə. Çünki yəni, bir insanın mən şəxsiyyətini alçaldacaq bir heç bir ifadədə bulunmadım. Yox, yox, yəni sizin dediklərinizdən yox. Sadəcə olaraq hadisənin və olayın özü insana sanki yəni bunun altında bir məqam da vardı. Yəni ki, mən əmin olmaq istəyirəm ki, o mənim atamın oğludur. Bunu bir DNT analiz etmək istəyirəm. Amma burada bir qadın qüruru da var. Yəni Sonanın qüruru var da. Başa düşürsünüz, bir ana qüruru da var. Mən Sona xanımın qürurunə deyəcək heç bir şey
yəni ifadə etmərəm. Mən sadəcə bir daha demək istəyirəm ki, mən güman edirəm və mən bilirəm o mənim qardaşımdır. Sadəcə mən bir daha bundan əmin olmaq istəyirəm. Yəni Ayşə, yəni çünki bunun altında bax gəl aydın cəmiyyətə də və insanlara da, sosial şəbəkələrə də, bizi izləyən bütün insanlara da aydın formada bunu çatdıraq. Yəni bunun altında bir alt fikir yoxdur ki, yəni bununla məsələn ifşa etmək və yaxud da ki, digər qarşı tərəfi alçaltmaq kimi, qarşı tərəfə hardasa bir cəmiyyət, yox, mən sualımı vermək istəyirəm, mənə maraqlıdır. Yəni belə bir düşüncə yoxdur ki, alt fikir. Yox, əslində elə bir düşüncə yoxdur. Mən əslində dünən rəylərə də baxdım. İnsanlar mənə deyir ki, dözmüsüz, dözmüsüz, neçə il sonra çıxmısınız heç bir səbəbsiz. Ona da cavab verim. Neçə il bundan öncə mən balacaydım. Düşünün, indi çıxmışam, insanlar deyir ki, buna bax uşaqdır, çıxır belə-belə danışır. Bəs mən o vaxtlar çıxsaydım nə deyərdilər mənə? Məs mənim bir səbəbim və yetərli səbəbim odur ki, mən əslində bunu heç demək istəmirdim. Dünən də demədim, amma insanlar məni buna məcbur edir ki, mən açıq-açıq deyim. Vaxtında mənə də qoyun bir kənara. Düşünün ki, bir balaca övlad ataya yaxınlaşır. Deyir ki, bəs ata, sən məni nə vaxt qardaşımla tanış eləyəcəksən? Eləməlisən də, o mənim qardaşımdır. Və? Mənim qardaşımdır, sən məni tanış eləməlisən. Amma ata mən hər zaman deyirdi ki, qızım, o sənin qardaşın deyil. O mənim oğlum deyil, o sənin mənəvi qardaşındır. Mən də başa düşmürəm mənəvi nə deməkdir, nədir. Deyirəm, necə yəni də, bəs adıvı, soyadıvı vermirsən axı. Mənə deyirdi ki, qızım, böyüyəndə gələcəkdə öyrənəcəksən. İndi artıq mən böyüdüm, amma atam yoxdur, mən kimdən gedim soruşum? Necə soruşum ki, vaxtında sən niyə mənə belə deyirdin? Mən atamı doğruları öyrənə bilmədən itirdim. Bəs yəqin ki, mənim yerimdə bir başqası olsa, o da doğruları öyrənmək istəyir. Yəni atanız sizə bunu demişdi ki, demişdi, o mənim oğlum deyil. Bir dəfə desə əsəbi olar, ikinci dəfə desə tanış eləmək istəməz, üçüncü dəfə bir başqa bir məqam. Amma bütün ömrünün sonuna qədər bu insan bunu niyə desin axı? Ayşə, baxın, atanız eyni zamanda nə qədər populyarlığı, sevilməyi, milyonlar tərəfindən həqiqətən də ajotajla qəbul olunması, bunlar hamısını bir kənara qoyuruq, amma atanızın demək olar ki, bir müəyyən vərdişlər vardı, hansı ki bunu siz özünüz də çox gözəl bilirsiniz, ananız da yaxşı bilir və digər insanlar da bilirlər. Yəni ki, ola bilərdimi ki, atanız elə bir vəziyyətdə olsun ki, hətta Sona xanım gilin yanında da desin ki, Ayşə mənim qızım deyil heç. Əgər belə bir şey varsa, mən bir daha deyirəm, onda Sona xanımın və Cahangirin bu mənəvi haqqıdır. Gələ bilərlər, eyni mənim dediyim kimi onlar da bunu deyə bilər və biz DNT vasitəsilə bunu açıqlığa çıxarda bilərik məncə. Yəni burada çox böyüdücü, qalmaqal yaradıcı bir şey yoxdur axı. Aydındır. Bəs yaxşı, ortada bir mal, mülk, bir problem yoxdur ki, yəni heç nə atanızdan qalan nəsə? Xeyr, heç bir mal, mülk yoxdur və mənim sadəcə tək bir səbəbim odur ki, mən bir daha deyirəm, biz qardaşımla illərimizi artıq itirdik, yan-yana deyil idik. Amma mən istəyirəm ki, əgər həqiqətən qardaşım olsa, yəni bir-birimizə dayaq olaq, onun bacısı olsun, mənim qardaşım olsun. Aydındır, Ayşə, səncə bu cür format, alo? Zaur, axşamınız xeyir olsun. Axşamınız xeyir, Sonadır, telefonda danışan deyəsən, hə? Sona sizsiniz? Bəli, bəli. Hə, hə, lap bəli, yaxşı, mənim. Buyurun Sona xanım, buyurun, eşidirik sizi. Zaur, ilk öncə mən bunu deyim ki, dünən o xanım ora gələndə mən o studiyada olmalıydım. Yəni, bundan mənim xəbərim olmalıydı. Dünən mən dəvət eləməmişsiniz, bugün dəvət eləmişsiniz, mən də gəlməmişəm. Zaur, mən sizə bir sual vermək istəyirəm. Siz bir aparıcı kimi və bir jurnalist kimi. Hüseyin Dəryadan belə bir söz eşitmişsinizmi ki, Cahangir Dərya mənim oğlum deyil? Mən ümumiyyətlə Hüseyin Dərya ilə heç bir ünsiyyətim olmayıbdır. Yəni bir dəfə olub proqramda, yadınızdadırsa, Ümidvar verilişində. Orada da bir skandallı bir proqram idi, gərgin bir proqram idi. Amma yəni oğlu mövzusunda bunu heç vaxt danışmamışıq biz. Yəni mən eşitməmişəm də Hüseyin Dərya hardasa mətbuatda və yaxud da ki, ictimai bir şəkildə bunu bəyan eləsin. Açıq deyim, eşitməmişəm. Yəni bunu eşitməmişəm. Deməli, Hüseyin də Cahangir anadan olduğu gündən Hüseyin Dərya Cahangirin əlindən tutub onu ictimaiyyə oğlu olaraq təqdim edib. Məni də zaqslı həyat yoldaşı olaraq təqdim edib və bütün Azərbaycanda məni onun zaqslı həyat yoldaşı kimi tanıyır. Bəli. Hüseyin Dəryanın türmədə olanda da Cahangir onun yanındaydı. Tüberküloz qara-qara evdə yerləşən xəstəxanada olanda da Cahangir onun yanındaydı. Yenidən ekrana qayıdanda da Cahangir onun yanındaydı. Yəni biz Cahangirdən başqa bir ad eşitməmişik Hüseyin Dəryanın ağzından. Və mən orada əyləşən xanımı sadəcə Hüseyin rəhmətə gedəndə görmüşəm.
mən bilmişəm. Yəni ümumiyyətlə bizim evdə o ailədən söz söhbət heç vaxt olmayıb. Və mən bunu demək istəyirəm ki, Ayşə hansı haqla Cahangirdən DNK test istəyir? Çünki Ayşə Nizakonun uşaqdır. Amma Cahangir anası ilə atasının Zaksdan o dünyaya gələn uşağıdır. Və Cahangirin sonanın üzərində heç kəsin haqqı yoxdur ki, məndən DNK analizi tələb eləsin. Bu bir. İkincisi, mənim həyat yoldaşım sağ olanda, əgər bunu ictimailəşdirməyibsə, ümumiyyətlə onun ağzından belə bir söz eşidilməyibsə, heç vaxt bunu deməyibsə, Cahangir oğlu olaraq təqdim edibsə, kimin haqqı var ki, məndən bunu tələb eləsin? Mənə və mənim uşağıma bu moral nüqşəbdir. Mənəvi ziyan vurduğunu düşünürsünüz? Mənəvi ziyan vurub, mənim şəxsiyyətimə, namusuma, qeyrətimə bu ziyan vurur. Aydındır. Bəli, Zavir bəy, mən çünki fikrimi tam bildirmədim, sözüm yarımçıq qaldı. Bəli, bəli, çünki xəbərlərə keçdik, sonra xanım ona görə buyurun. Hə, Zavir, mənə çox xahiş edirəm, şərait yaradım, mən fikrimi bildirim, sözümü deyim. Buyurun. Və heç kəs orada mənə müdaxilə eləməsin, çünki buyurun. Məni və mənim uşağımı heç kimə ixtiyar vermirəm ki, orada müdaxilə eləsin. Siz istəyirsiniz daxil. Deməli, Ayşəyə bir sualım var. Ayşə, sənin bəs atan həbsxanada olanda Cahangirin bir yaşı var idi və Cahangir atasının yanına gedib gəlirdi. Həmin anda sən atan sevən idinsə, niyə atanı axtarmırdın? Bu birinci sualım. İkinci sualım budur. Ayşə, mən 15 ildir bir nömrə işlədirəm və sizdə də mənim nömrəm var. Əgər sən Cahangirlə qardaş-bacı münasibəti qurmaq istəyirsənsə, sən niyə mənə zəng vurub demirsən ki, sonra mən qardaşımla münasibət qurmaq istəyirəm, bizə şərait yarat, sən onu mənə deməli idin, sən onu çıxıb efirdə özünü gülünc vəziyyətdə qoymamalı idin. Çünki mənim sənə verəcəyim sualları dünəndən sənə xalq yazır və Hüseyn Dəryanın oğlu deyil sözünü sən işlədirsən. Sənin qohumların saxta profillərlə yazırlar, alt yazılarla. Mən özüm Hüseyn Dərya ilə Zaksımı Faiq bəyə, verilişim prodüserinə göstərmişəm. Çox xahiş edirəm Zaur bəy. Bəli, bəli, biz elə efirdə gedir hal-hazırda. Sonra xanım, efirdə gedir hal-hazırda. Və kəbin kağızımı. Hamısı gedir, hamısı efirdə gedir, hamısı efirdə gedir. Çox xahiş edirəm göstərmişəm. Gedir efirdə, hamısı gedir. Alnım açıqdır, başım da dikdir. Mənim Zaksım var və o Zaksımda mən halal uşaq dünyaya gətirmişəm. Və demək istəyirəm ki, onu sən yazırsan və o sözü sən yayırsan. Heç bir xalq və Hüseyn Dəriyə heç vaxt efirdə bu sözü deməyib. Əgər sənə atan elə bir söz deyibsə də, Cahangirə də atası deyib ki, Cahangir, sən mənim yeganə evladımsan. Bəs bunu biz necə izah edək? Və indi suallarınız bitsə cavab versin Ayşə, Sona xanım. Versin. Buyursun. Birinci sualı oldu ki, mənim nömrəmi bilirdin, 15 ildir bir nömrəni işlədirəm, heç vaxt dəyişməmişəm. Nəyə görə birbaşa mənim özümə yox, məhz bunu ictimailəşdirib milyonların qarşısında. Xeyr, ilk sualı oldu ki, məhz əgər sən atanı bu dərəcədə sevirdinsə... Bəli, niyə yanında deyildin? Sona xanım, siz özünüz çox yaxşı bilirsiniz ki, biz illər boyunca Azərbaycanda yaşamırdıq. Rusiya Moskva şəhərində yaşayırdıq və mənim əlimdə elə bir məqam yox idi ki, mən atamla əlaqə saxlayım. Çünki özünüz bilirsiniz ki, atamın vaxtında çox pis vaxtlar olub bəzi zamanlarında əlaqə saxlaya bilməmişim. Mən özüm də Rusiyada yaşayırdım və mən balacaydım, hələ heç nəyi dərk etmirdim. Əgər sizin oğlunuzun bir yaşı varsa, elə də mən balacaydım, az yaşlıydım. Mən bunu dərk edə bilməzdim. İkinci sualınız da o olub ki... 15 ildir bir nömrəni işlədirəm. Valla, mənim heç xəbərim yoxdur sizin nömrənizdən. Sizin nömrəniz nə məndə var, nə valideynlərimdə var. Yəni, bu dərəcədə tapmaq çətin deyil də, asandır. Biz bir-birimizi Sona xanım, mən sizin sözünüzü kəsmədimsə, siz də mənim sözümü kəsməsəz, çox sevinəcəm. Mən əmin olmadığım bir şeyə, yəni bir... şeyə mən doğru gedə bilmərəm. Məhz mən buna görə bura çıxdım ki, o mənim mənəvi olaraq qardaşım ola bilər, amma mən hardan bilərəm ki, o mənim biolojik olaraq qardaşımdır. Əgər doğrudan o mənim qardaşımdırsa, mənim ona canım qurban. Mən onun arxasında duracağım, böyük bacısı kimi və hər zaman əlindən tutmağa razıyam. Digər sualınız... Ayşə, mən sənə bir söz deyim. Ayşə, sən ora qardaş axtarmağa çıxmamışsan. Sonra xanım, sözümüzü kəsməsiniz olar. Cahangirin bütün şov biznesinin yarısı. Sonra xanım, mən sizin sözünüzü kəsmədim axı. Siz də mənim üçün kəsməsəz, çox yaxşı olar. Sonra xanım, digər sözünüz də oldu ki, sənin qohumların saxta profilindən elə yazır. Siz özünüz mənim qohumlarımı və ailəmi çox yaxşı tanıyırsınız. Və bilirsiniz ki, mənim ailəm digərləri kimi... çox efirə maraqlı, gecə gündüz efirə çıxmağı sevən ailə deyilik.
Bununla da yanaşa, biz duraq bəziləri kimi yalandan, saxta işlər görək və də saxta profillərlə rəy bildirək və biz elə bir ailə deyilik. Qaldı ki, siz deyirsiniz ki, sən ora mən bilirəm nəyə görə çıxmışsan, özünü reklam eləməyə görə. Mən əgər özümü reklam eləmək istəsəydim, mən illər bundan öncə bunu edərdim yəqin ki, düz demirəm, məndən razı olarsınız. Və siz deyirsiniz ki, sən mənim qadınlıq qürurumu hədələdin və oğlumu mənəvi dərəcədə ki, hədələdin, həsar vurdun və s. kimi sözlər işlətdiniz bayaq. Əgər siz məni məhkəmə ilə qorxutmaq istəyirsinizsə, mən sizə tamamilə razıyam. Siz məni o vaxt qorxuda bilərsiniz ki, siz nə vaxt gəlsəz, DNT analizini mənə göstərsəz və sübut etsəz ki... Ayşə, sən kimsən ki, mən sənə deyim, qaylıq? Mən Hüseyin Dəryanın ilk övladı. İlk övladı sən. Mən Hüseyin Dəryanın ilk övladı, sizin oğlunuzun da dokumental olaraq bacısı sayılıram. Siz nə vaxt ki gəlsəz, mənə göstərsəz ki, bu sənin həqiqətən qardaşındır, mən sizə söz verirəm ki, neçə milyon insanın qarşısında mən sizdən üzr istəyəcəm. Həm sizdən, həm ailənizdən, həm də oğlunuzdan. Amma mənim qabağımda heç bir şey yoxdur. Cahangir ondan sonra səni qəbul edər. Cahangir səni həyatı boyu qəbul etməz. Ayşə, mənim oğlum, anasının, atasının, zaxtını... Zaksını sübutla göstərir. Sənin ananınla atanın zaksını sübut edə bilərsən. Sonra xanım, bu anamla atam arasında olan bir şeydir. Bunun mənə heç bir aidiyyatı yoxdur. Mənim tək dokazativ istifam odur ki, atam mənə ad və soyad verib. Və bununla da yanaşa mən sizin yadınıza salım. Ötən illərdə mənim atamın ailəsi çıxdı. Və nədənsə biz oğlanı qəbul edirik kimi söz yox, daha doğrusu ilk həyat yoldaşını, ilk ailəsini qəbul edirik. Əgər bu dərəcə həqiqi idisə, onda çıxıb deyərdilər ki, ikincini qəbul edirik. Nəyə görə? Bunu danışa bilərsiniz, bunu etiraf edə bilərsiniz. Danışa bilərəm. Buyurun. Amma məncə, Sona xanım, mən özür istəyirəm. Amma məncə, məcra tamam başqa yönə getdi. Bu verdiyiniz sual artıq bunun qardaşlığınızla bağlı olan məqama aidiyyəti olmadığına görə bunu kənara qoyuruq. Ayşə, mən sizə bunu deyim ki, bura bəzən elə həqiqətən öz övladı olan adamlar gəlir, valideynlər onu qəbul etmir. Deyirlər ki, biz istəmirik, bu gəlini heç vaxt sevməmişik və qəbul eləməmişik. Bu başqa bir mövzudur. Məncə, bunu siz bu mövzunu bura qatmayın. O da onların işi olsun. Zal, sonda yəni, mən bir şey söyləmək istəyirəm və bu söhbəti mən bağlamaq istəyirəm. Bu barədə də mən ümumiyyətlə heç kəsə dünəndən danışmamışam. Bu gündə mən advokatla danışdım, ümumiyyətlə mənə danışmama icazə vermədi. Amma mən anamın təqidi ilə sizə zəng elədim. Çünki mənim anamın hal-hazırda təzqiq altı, mən işləyəm. Evdə skor gəlib. Zaur, Hüseyin Dərya yaşadığı müddətdə 10 il mən onunla zaqslı, yenə də vurğulayıram, zaqslı halal arvad olmuşam. Bu söhbət efirə getməyib və hər dəfə videolar, reytlər var. Cahangir onları sosial şəbəkədə də yayır. Mənim oğlum filan kəsin fanatıdır, mənim oğlumun 3 yaşı var, 2 yaşı var deyib efirə çıxırsa, o xanımın orada çıxıb nəyisə tələb etməyə ixtiyarı yoxdur. Sona xanım... Və Hüseyin Dərya ilə mənim bir övladım oldu. Bilirsiniz ki, bizim maddi durumumuz pis idi və biz ikinci övladımızı dünyaya gətirə bilmədik. Evimiz yox idi ona görə. Hüseyin Dərya da hər zaman istəyir ki, Cahangir tək böyüməsin, ona bir babası olsun. Adı da onun arzusu idi ki, Xədicə olsun. Sona xanım, siz Ayşəni Hüseyin Dəryanın qızı kimi qəbul edirsiniz? Zar, bilirsiniz, o uşaqdır, amma o öyrədilib, ora çıxardılıb, mən günaha bata bilmərəm, başa düşürsünüz, mən yalan söz də deyə bilmərəm. Sadəcə, yəni, Ayşə Cahangirə mənim əlimlə münasibət qursaydı, bu başqa cür olardı. Sən məni və mənim oğlumu bütün Azərbaycana çıxıb pis tərəfdən yönləndirirsən. Mən də xalq özü Ayşənin cavabını verdi, bütün xalq. Dedi ki, yəni, çox nahaq yerə bilir ki, sənin haqqın yoxdur ki, mənim uşaq. Sözünüzü kəstim, bir söz demək istəyirəm. Siz deyirsiniz ki, mən atamın vasitəsilə sizin oğlunuzla, yəni ki, qardaşımla əlaqə qura bilərdim. Əgər mən öz atama yaxınlaşıb deyirəmsə ki, atam, mənim qardaşımla tanış elə, yalvarıram sənə. Bu insan durub özü tanış eləmir ki, o sənin qardaşın deyil. O sənin mənəvi qardaşın biolojik deyil. Ayşə, həmin sözü də Cahangir üçün işləmək. Deyib, lap yaxşı, Sana xanım, deyib, mənə görə lap yaxşı. Gəlin, DNT deyib, deyibsə gəlin. Yox, sən nə haqqın, mənim üzərində sənin nə haqqın var, mənim uşağımın üzərində sənin nə haqqın var ki, sən məndən bunu tələb edir. Mən nə haqqım var, mən bir daha deyirəm, mən Hüseyin Dəryanın ilk övladıyam və sizin də oğlunuzun bacısı sayılıram. Yox, mən səni təkbir edəcək sözlər istəyirəm. Hələ ki, daha doğrusu.
Mən sənin təhqir edici sözlər, Ayşə, bu söhbət getdikcə uzanır və mən bazar adamı deyiləm, birin sən deyəsən, birin mən deyəm, birin sən, birin mən dava düşəm. Mən bu söhbəti Zaur bəy, ümumiyyətlə... Bəli. Mən üzr istəyirəm Sona xanım. Bax siz bayaq dediniz ki, şərəf əlaqətimin alçalması ilə bağlı. Mən onu bayaq Ayşə ilə də, Ayşədən də soruşdum və dünəndən də, o gündən də soruşuram ki, Ayşə, bax burada alt bir fikir yoxdur ki, yəni ola bilərmi ki, insanlar məsələn, sən kimlərinsə sözü ilə, kimlərinsə təkidi ilə, kimlərinsə vasitəsi ilə məhz bu məsələni ifşa etmək istəyirsən, nəsə alçatmaq baxımından, amma israr eləyir adam. Yəni bir gəncəcik, bir qız və israr eləyir ki, yox, bu deyil. Bu sadəcə olaraq mənim öz qardaşımın doğrudan da mənim qardaşım olması haqqında bir əminlik və bir təsdiq istəyirəm deyir və ümumiyyətlə mən hüquqşünasımızdan soruşmaq istəyirəm Əkbər bəy. Ayşənin bu təklifində və bu istəyində bir hüquq pozuntusu var mı? Yəni burada bir Zahir bəy, mənəvi ziyan var mı? Ailə məcəlləsinin 50-ci maddə, 1-44-cü maddə var. Hər bir doğulan insan öz mənşəyini bilməlidir. Kimdir, ətrafı kimdir, ki, hansı xalqa, hansı millətə məxsus olur. 44-cü maddədir. Ailə məcəlləsinin 50-ci maddəsində qeyd olunur ki, hər bir insan öz qohumlarına ünsiyyətdə olma hüququ var. Bəli. Bu hüququ heç kəs məhdudlaşdıra bilməz. Bax o Allah rəhmət eləsin. O Hüseyn müəllimin oğlu, ailəsi sənədlər yerində. Bu xanımı da sənədləri yerində. İnşallah dedi ki, doğum haqqında şəhadətnaməsi var, amma nigah şəhadətnaməsi var, yoxsa yox, söhbət bundan ona gedir ki, sonra xanım inciməsin. Bu xanımın hüququ və haqqı var ki, öz qardaşı ilə ünsiyyətdə olmaq hüququ. O ki qaldı atasının vəsiyyətini açıqlamaq. Atası bunu vəsiyyət eləyib. Belə bir məsələ var. Bunun açıqlamaq. Aydındır. Bəs sonra xanımın da bir təklifi oldu. Problem yox. Sonra xanımın da bir sözü oldu. Dedi ki, ümumiyyətlə sonra belə deyək də Marsda yaşamır ki, yəni deyir məni tapmaq çox asan da ola bilərdi də. Yəni birbaşa bilavasitə mənim özümlə əlaqə saxlayıb, DNA analizinə daldada, özümüz öz aramızda getmiş olsaydı. Mən Ayşə xanıma dəfələrlə soruşdum ki, Ayşə xanım, siz məqsədiniz nədir? Dedi mən atamın vəsiyyətini istəyirəm yerinə yetirəm ki, o dəfələrlə vurğu ki, o sənin qardaşın deyil, o sənin mənəvi qardaşındır. Ona görə sonra xanım da əgər... Mən bir söz demək istəyirəm, çox üzr istəyirəm. Buyurun, Hüseyin Əliyev rəhmətə gedəndə, getməmişdən əvvəllərdə bizim evdə qalıb və bunu bizim bütün məhəllədə yəni sübut eləyə bilər, gəlib çəkə bilər. Və o xanım da həmin ərəfələrdə Azərbaycanda yox idi. Bu harda vəsiyyət elədi? Bu harçan bilir ki, bu öləcək vəsiyyət elədi. Mənim sübut edəcəyim bir insan var Hüseyin Dəri, o da torpağın altındadır. Hüseyin Dəryanın heç bir kəsinin mənim üzərində haqqı yoxdur. Mən ölərəm, mən nə bilmir, hər variantlara əl ataram, mənim uşağıma heç kim artıq əzgi söz deyə bilməz. Mən bir ana kimi, o canavar kimi caynaqlarımı çıxardaram, hər variantlara əl ataram. Mənim uşağıma heç kim söz deyə bilməz. Mənim zaqslı, kəbirli həyat yoldaşım olub Hüseyin Dərya və mənim ondan evladım dünyaya gəlib. Aydındır. Və sonra şübhələr var. Atasının vəziyyətini açıqlayıb. Sonra xanım, siz deyirsiniz ki, əgər sən Azərbaycanda deyilsənsə, biz neçəncəsi də yaşayırıq. Telefon denilən bir şey var, internet denilən bir şey var. Telefonla danışıram, deyirəm, papa, bax, yaxında gəlir ama tanış eləyəcəksən. Yox, qızım, eləməyəcəm, o sənin qardaşındır. Xahiş edirəm, sözümü kəsməyində, amma çox xahiş edirəm axı. Zahir bəy, mən bu məsələni yekunlaşdırmaq istəyirəm. Orada sadəcə Cahangirin uğurlarını sevinmədiyi. Sonra xanım, bir də siz yəni deyirsiniz ki, mən dünən studiyaya gəlmək istəyirdim, amma mənə xəbər verilmədi. Əgər siz bu dərəcədə bura gəlmək istəyirsinizsə, altınızda maşın var. Hal-hazırda efirdə gedir bu veriliş. Siz hal-hazırda durub bura gələ bilərsiniz. Amma görürəm ki, gəlmirsiniz. Və bir də siz deyirsiniz ki, kimlərsə tərəfindən öyrədilib. Siz unutmayın ki, mən Hüseyin Dəryan qızıyam və mən heç kim tərəfindən nə dərs keçirməyə, nə də öyrədilməyə ehtiyacım yoxdur. Ağlım da, şuurum da... Ayşə, məsələni çox qəşəy keçib, çox qəşəy danışırsan. Siz xahiş edirəm, başqalarına səhv salmayın mənim valideynlərimi. Mənim valideynlərim reklam insanları deyil başqaları kimi. Durub efirə çıxmalı sevən də deyil. Sonra xanım, mən sözümü bitirmədim. Ayşəm, Sona xanım danışdı, indi telefon xəttindədir mi Sona xanım? Mən Sona xanımı əslində dəvət eləyirəm bir daha, bugün günortada danışmışıq. Sona xanım, mən sizi təklif eləyirəm və buyurub bura gələ bilərsiniz. Əgər gəlmək istəyirsinizsə, bizim qapılarımız sizin üzünüzə bilirsiniz, zaten hər zaman açıq olubdur. Amma bir ölkə vətəndaşı olaraq hər kəs bilirsiniz, dostluq tamam başqadır, münasibət tamam başqadır. Amma müraciət etdiyi zaman insanlar müraciət eləyirlər. Bizim üçün önəmli olan bir vətəndaş mövqeyidir. Dostluqdan da, qardaşlıqdan da, hər şeydən də önəmli olan. Mən sizin xətrinizi çox istəyirəm və mən sizə söyləyirəm, burada şəxsiyyətinizi alçaldacaq, sizi təhqir edəcək, övladınızı təhqir edəcək, hər hansı bir ifadə səslənmiş olsaydı, heç mən birinci buna icazə verməzdim. Çünki heç o da o ədəbin sahibi deyil Ayşə ki, məhz belə bir təhqirə yol versin.
mən düşünmürəm bunu. Sadəcə olaraq bir istəkdə bulunur. Yəni bu istəyə qarşılıq olaraq studiyamıza gəlməyə hazırsınızmı, yoxsa yox, mən bunu sizdən soruşmaq istəyirəm. Zaur bəy, mən də sizin xətrinizi çox istəyirəm. Dəfələrlə sizə üz tutmuşam. Efirdən kənarda da siz mənə hər zaman dəstək olmuşsunuz. Buna görə sizə minnətdaram. Buyurun. Amma Zaur bəy, Ayşənin elədiyi ideya Ayşəyə görə mən Cahangir götürüb efirə gəliyim və yaxud mənim uşağıma bu əsəbdir. Cahangir ümumiyyətlə Ayşəni bacı olaraq qəbul etmir. Bu söz söhbətdən sonra vəxşi qəbul etmir. Yəni o Cahangir qəbul etsə mən Cahangiri, yəni ana olaraq südümü ona halal eləmərəm. Ayşə istəyir orada bir ay otursun, istəyir orada iki ay otursun. Sadəcə Ayşə həzm eləmir ki, Cahangirin hər kəs arxasındadır, Cahangir gündəmdədir, hər bir veriliş olanda Cahangiri dəvət edirlər. Hüseyn Dərya efirə çıxdığında mənim əlimdən tutub efirə çıxardı, çünki mən onun qanunu həyat yoldaşı olmuşam. Bundan sonra da Hüseynin hər hansı bir veriliş olacaqsa, hər zaman mən orada olacağam və Cahangir orada olacaq. Və Ayşə istəyir orada nə danışır, nə danışırsa, amma mən hər verilişi diqqətlə izləyəcəm. Sona xanım, mənim əgər siz orada olmaq... Şərəf və layaqətmə... Əgər siz orada olmaq istəyirsinizsə, ona mən sizə belə bir şey deyim. Mən bir ildə burada otursam, siz gəlməsəz, onda siz məni məcbur edəcəksiniz ki, mənim kifayət qədər yaşım var ki və mənim öz hüquqlarım var, öz hüquqlarıma malikəm. Onda mən sizi məhkəmə yoluna dəvət edəcəm. Məhkəmədə onda doğruları görəcəyik. Sən o zaman efir yoluna əgər efir yoluna razı deyilsinizsə, onda sən məhkəmədə görüşərik sizinlə. Hə, inşallah. Sən birinci İnşallah. Onda DNT-ni görərik və həqiqətlər göz qarşısında olacaq. Yəqin ki, artıq gələrsiniz. Analiz elətdir, görsən Hüseynin qızısan mı, yoxsa sənəddə, qızı deyilsən. Sənəddə, bilmirəm nə sənəddir. Ya, bir saniyə, mən sona nə söylədiniz? Ayşə birinci özünə dəyən kələsin, görsün bir Hüseynin qızıdır mı, qızı deyil mi? Lap yaxşı, Hüseyin, onda gəlin belirəyə Sona xanım. Mənim subut eləyəcəyim insan torpağın altındadır. Sona xanım, siz əgər razı olmaq istəyirsinizsə, həqiqətləri görmək istəyirsinizsə ki, mən Hüseyin Dəryan övladıyam, onda mən sizi burada gözləyəcəm. Gələrsiniz, gedərik, təsdiq edərik. Aydındır. Sona xanım, buyurun, eşidirəm. Sona eşidirəm sizi, buyurun. Hə, Zaur, demək istəyirəm ki, mənim əgər bugünə qədər yetərincə media tanışlarım var. Bugünə qədər əgər Hüseyin dilindən bu söz heç yerdə yazılmayıb və eşidilməyibsə, yəni bu sözün balaca bir 15 yaşlı qızın çıxıb deməyi və məndən nəyisi tələb eləmək, onun heç bir haqqı yoxdur ki, məndən nəyisi tələb eləsin. Hüseyin Dəryanın əziyyətli günlərindən mən Hüseyin Dərya ilə əziyyət çəkmişəm. Mən xoş gün yaşamamışam Hüseyindən. Və Ayşənin Hüseyin Dərya ilə olan ailəsinin dağılmanın səbəbkarı mən deyiləm. Hüseyinlə mən ailə quranda Hüseyin subay oğlanı idi. Zaksa gedəndə Hüseyin subay oğlan idi. Onun da şəxsiyyətində subay yazılmışdı, mənim də şəxsiyyətində subay yazılmışdı. Və siz təsdiqləyirsiniz ki, siz mənim atamla tanış olanda onun şəxsiyyətində evli yazılırdı. Və siz onunla görüşəndə... O məndən qabaq olan hadisələr idi. Onun, siz mənim atamla görüşəndə, əlaqə quranda onun şəxsiyyətində evli yazırdı. Bunu təsdiqləyirsiniz və siz mənim atamla görüşəndə az yaşlıydınız, 17 yaşınız var idi və yəqin ki, mənim atam məcbur qalıb sizinlə evlənib, çünki 17 yaşlı bir xanımla əgər əlaqə qurursa məcbur evlənməlidir və soyad da verməlidir. Amma mənim anamla onlar əlaqə quranda mənim anam artıq öz yaşına gəlib çıxmışdı, yəni 18 yaşından böyüydü. Və mən istəmirəm sizin xətrinizə deyim, çünki siz məndən yaş olaraq neçə dəfə böyüksünüz. Mənim hörmətim sizin yaşınıza sonsuzdur. Amma siz məni məcbur edirsiniz ki, mən həqiqətən artıq tərbiyəmi pozaraq sizə belə müraciət edeyim. Əgər siz gəlməyəcəksinizsə, Sona xanım, onda məhkəmə yolu ilə sizlə görüşərik və sizin şübhəniz varsa, mən alnım açıq təsdiq edirəm ki, mən həqiqətən onun övladıyam və mən buna fəxr edəcəm ki, açıq-aşkar sizə göstərəcəm o analizləri ki, mən Hüseyin Dəryanın övladıyam. Zahir bəy. Bəli, Sona. Cahangirin 11 yaşı var və Cahangir 11 ildə də fəxr edir ki, atasının oğludur. Atasının, hətta bilirsiniz ki, Hüseyin atasının adı qoyub. Cahangir Hüseyin atasının adıdır. Yəni, belə bir absurd vəziyyətdə çıxıb, gülünc vəziyyətdə özünü qoymağın səbəbi, mənası nədir, mən bilmirəm. Məhkəməyə vermək istəyirsə, versin, bəli. Əgər bu sizin üçün gülüncdürsə... Zahir bəy, mən icazə verin, xahiş edirəm, mən danışıq, təhsillər qarışır, mən başa düşmürəm nə deyirsiniz. Hüseyin Dərya, mənim 17 yaşım oldu, Hüseyin mənim ailə qurubsa, mən onun nəyə görə
təzyiq eləyə bilərəm ki, məndən ailə qursun. Yəni buna səbəb nə ola bilər ki, Hüseyn məcbur. Hüseyn Dəryanın ilk Sonra xanım biz bunu bilirik ki, Hüseyn mənim Dəryan atamla anam ayrılanda atam artıq çox pis vəziyyətdə. Mənim ananla atanın zaksı yox idi. Ayşə, sən bu söhbətləri, bu ssenarini başqa yerdə danış. Hüseyn Dərya bir dəfə evli olub, o da mənimlə olub, Sonayla olub. Və Hüseyn Dərya rəhmətə getdiyi günə qədər. Sonra xanım, bəs o hansı yollarla olub? Mən həqiqəti bilirəm. Ayşə, artıq bu verdiyiniz sual Artıq bu verdiyiniz sual sizin istəyinizə aid olan sual deyil. Ona qarışmayın. Hansı yolla olub, necə olub, o böyüklərin işidir. Sizin qarışacağınız və istəyiniz tam başqadır və bu istəyinizdə də qalın, öz istəyinizdir. Amma digər anam necə tanış oldu, atam necə tanış oldu, nə baş verdi? Buna qarışmayın. Aslında olan bir şeydir və hətta mən Mehriban yanıma gələcəm. Telefona çıxıb belə bir reaksiya göstərəcəyinə mən şok oldum. Çünki mən dedim ki, Sona xanım bunu normal qarşılayacaq. Əgər Sona xanım özündən Aydın. Bu qədər Aydındır Ayşən. Aydındır. Və biz bunu yenə də deyirəm Sona. Biz sizi Cahangiri gətirməyin. Yəni biz onu gətirməyinizi istəmirik. Sadəcə olaraq kənarda belə getmək istəsəniz DNA analizinə biz bunu etməyə hazırıq.